sonra konkurs gibi oldu, yarış gibi oldu. Yani hem eskiden beğenildi. Sonra bir talebe dostum vardı, Oruç Olmuyorsun. Ben onu da davet ederdim, o da kaldı işte. O da grafik işleri, yani o vakit kampanyasına ben bakardım. Şeye, grafik işlerden Mesut Makan'da. Ha, böyle bize sipariş verdiler. Biz de başladık işlemeye. Birinci varyant, çok varyantlar oldu yani. Allah siyasi vəziyyətdə gərginiydi. Bilirsiniz, 91-ci ilin axırı, 92-ci ilin əvvəlləri idi, yanmalaydı. O vaxt o siyasi dəyişimlər, təsirlər, həm pulun demiyorlar tərtibatına baxışı, həm orada olan şəxsiyyətlərin kim olacağını içində, o ana qədər təsir edildi, dəyişildi. Parisə getməli oldu. Bizi göndərdilər, orada o manyetin duvarıdır, pul çap olunan yerə, onların texnologiyasından tanış oldu. Gəldik, sonra o deyənlər, əvvələn birinci, ilk manatların çapı yadımdadır. Yəni, bunlar önəmli hadisələrdir. Azərbaycanın müstəqilini bilirsiniz ki, pul sadəcə pul kimi baxmaq lazımdır. Ona bir iqtisadi məsələdir, iqtisadi dəyər döyür. Yəni, hər bir dövlətin müstəqilliyini göstərən, onu sübut edən birinci fakt onun öz pulunun, öz valyutasının olmalıdır. O yol dövrdə elə respublikalar içində də ən tez, ən birincilərdən biz olduq. Öz valyutamızı çap edən. Və bu nədən həyatda yaddan qalacaq demək yox, yaddan heç çıxa bilməyəcək hadisələrdir. Ki o müstəqillikdə sən də payın var, sən də orada iştirak elədin, onun şahidi oldun. Onun şahidi olmaq, iştirakçısı olmaq daha böyük, xoşbəxtlidir insan üçün əlbəttə. Yəni mən deyim, heç vaxt da düşünmürdüm ki, o dövrdə ən istedadlı rəssam mən idim, mənə verdilər. Yox, bu bir şansdır, bir tarixi hadisədir. Yəni seçim mənə düşdü. Belə deyək ki, yəni o yolun üstündə mən oldum. İlk pulları yadımda da gətirəndə hələ nömrəsiz çıxmışdı onlar, hələ nümunə kimi gətirdik. 1 manatdan 250 manata qədər olan sənədə gətirdilər bir o, bilirsə o dəyərli şeyləri daşımaq üçün xüsusi çamadanlar olar, xüsusi şeylər olar. Onu gətirdilər, verdilər. Sonra orada bu Fransadır deyə, orada bizə yaxınlaşdı, bizimlə çalışan adam fransız. Dedi ki, burada sizin qonşular çoxdur. Sizin məlum qonşularımız burada çoxdur. Birdən bir şey eləyərlər, elə bilin ki, o çamadanı götürün, çamadanda aparmayın. Çünki kənardan bilinir ki, dəyərli şey aparırsınız. Bunu siz götürün, bir idman çantası alın, yaxşısı budur. Götürün, idman çantasına qoyun, o cür aparın. Biz elə özüm, mən qaldığım nömrədə gecə ilə açdıq onu, sındırdıq, taxta yeşiydi belə. O güzü zorla taxta yeşiydi, sındırdı, çıxartdıq. Bir idman çantasına qoyduq, ilk valyutamızın nümunəsini. Attım çiğnimə, o cür zaman keçəndən sonra hiss edirsən ki, sən doğrudan böyük xoşbəxtliydi, Allah da Allah sənə böyük bir şans verir. Ki o müstəqilliyimizdə, nəinki kənardan baxan yox, o zaman da yaşayan yox, həm də şahidə olmuşsan o hadisənin, birbaşa iştirakçısı olmuşsan. Mən bir neçə yerdə demişdim, hətta bu yaxınlarda, televiziyada da, dedim o ilk pasportumuzla mən səhhətli keçəndə keçirdim hisslər. Həmşə o SSR-in pasportu ilə gedirdi. Birinci o pasportu alanda, o səhhətdən keçəndə mən o Mayakovskun məşhur şehrini oxuyub keçdim. Alına, yana-yana qalına, mən Azərbaycan vətəndaşıyam deyə də kənardakılar da baxırıb, camada ayırıb, başına hava gəlir. Nədir, belə nəsə bəkdən deyə gedir, o müstəqilliyi hiss elədim mən. Yəni, fiziki olaraq hiss elədim artıq. Memarıq, abidəsi, florası, faunası, ornamenti, o bölgənin ornamentlər, hətta buna qədər birinci variantda işlənmişdi. Amma sonra biz o zaman keçdiyicə orada bir iqtisadi problemlər də var idi. Onu çap eləmək üçün böyük pul lazımdır. Yəni, dövlət o çətinliklər də oldu. Sonra o xalq cəbhəsi hakimiyyəti gələndə bir az da qarşılığı çoxaldı. Məcbur oldu, sayı azaldı. Hətta bir şey oldu, o 1000-500-ə dəyişmələr də oldu. Əvvə Məmmədəmin 1500 manatdı idi. Məmmədəmin Rəsulzadə Nizami Gəncəvi 1000 manatdı idi. Onu təzədən dəyişdirməli olduq. Yəni, hər dəfə də bir 9-dən Parisə uçub gedib gəlməli oldum o qısa bir zamanda. Hər dəyişikliyi də maliyyə tələb edir.
Məsələn, o şey, maliyyə çətinliyi olduğu üçün o vaxt, o dövrdə Respublikanın kağızın keyfiyyətindən kəsməli olduq. O sirlər var, sirri xəttəcə onlardan kəsməli olduq, naxışlarından, rəngindən, şəxsiyyətlərindən. Hər bir portret böyük bir puldur. O portretin işlənməsi orada metal üstündə. Ona görə axırı o vəziyyətə gəldi çatdı. Əlbəttə işlənilən eskizdən çıxan pul arasında yerlə gövqədə fərq var idi. Amma məsələ o idi. Məsələ əsas o idi ki, zamanında ən ilklərdən biri Azərbaycan öz valyutasını çap elədi. Müstəqilliyini təsdiq elədi o idi.